Zaqatalada xəzinə tapılması barədə Gürcüstanın yaydığı məlumat reallıqdan uzaqdır. Bu sözləri Azərbaycan Milli Elmlər Akademiyasının Arxeologiya və Etnografiya İnstitutunun direktor müavini arxeoloq Nəcəf Müseyibli deyib. O bildirib ki, Arxeologiya və Etnografiya İnstitutu Gürcüstanın iddia etdiyi ərazidə heç bir arxeoloji qazıntı aparmayıb. Biz bu informasiyanı mətbuatdan əldə etdik. Sözü gedən əraziyə yaxın vaxtlarda institutumuz tərəfindən heç bir ekspedisiya göndərilməyib və heç bir arxeoloji qazıntı aparılmayıb. Bundan başqa sərhədlər daxilində baş verən bütün proseslər Azərbaycana aiddir. Bunun heç bir qonşu ölkəyə, o cümlədən Gürcüstana aidiyyatı yoxdur. O bildirib ki, Gürcüstanın və digər ölkələrin ayrı-ayrı tarixi şəxsiyyətlərinin xəzinəsinin Azərbaycanda olması barədə səsləndirilən iddialar öz təsdiqini tapmayıb. Tarixdə bir çox şəxsiyyətlər barədə bu cür şayiələr yayılıb. Güya onların xəzinələri Azərbaycan və ya Qafqazın digər hissələrində basdırılıb. Bunlar isə uydurma məlumatlardır və elmdə heç biri öz təsdiqini tapmayıb.